Benim nevem Nebiyev Hidayet 2020 yıl iyun ayında hastalığa tutuldu. İyul ayının birinde Başşehir Hematoloji İnstitüsü'nde muayeneye kaldırdılar. 6 ay o hastahanada muayene olundu. Ben bir daha yine deyirəm, həmişə demişəm, o xəstəxananın icraçı direktoru Vali Həkimə, baş həkim Kamilə xanıma, müalicə həkimi Sevil xanıma və onun tüm personalına minnətdarlığımı bildirirəm. Onlar əllərindən gələni etdilər, uşağı həyata qaytardılar. Lakin bu xəstəliyin Azərbaycanda tam müalicəsi yoxdur. Bunun müalicəsi yoxdur ona görə ki, ona ilik köçürülməlidir. İlik köçürülməlidir. Ona görə də atası, anası donor olmaq istədi. Talisimaya xəstəxanasında analiz verdilər. Onların heç birinin donoru nəvəm Hidayətə düşmədi. Bunun müalicəsi yalnız Türkiyə, Almanya, İsrail'dadır. Bu münasibetle biz ülkemizde Cənab Prezidente, Mehriban Hanım'a, Leyla Hanım'a, Səhiyyə Nazirliğine, Milli Meclis'e, Ombudsman'a, yani elə bir qurum, elə bir təşkilat kalmadı ki, biz ona müraciət etməyək. O müraciətin hamısı yönəldildi. Səhiyyə Nazirliyinə, Səhiyyə Nazirliyi yönətdi icbari sığortaya. İcbari sığortada deməli belə bir prinsip, bir də bir araş təqdim elədilər ki, deməsən bu Türkiyəyə kimin pulu var gedər, kimin pulu yoxdur Türkiyə qəbul eləmir. Bu koronaya görə. Bu günə qədər əlimizdə heç rət bacarmadıq. Biz köməkliyimiz dəymədi nəvəmə. Biz Cənab Prezidentə yazırıq, Mehriban xanıma yazırıq, Leyla xanıma yazırıq. Mən bilirəm, o çatır, çatmır, bilmirəm. Ancaq bu ərzələrin hamısı təkrar-təkrar yönəldilir, icbari sığortaya yönəldilir, Səhiyyə Nazirliyinə oradan da heç bir nəticə olmur. Mən onu da demək istəyirəm ki, bu uşağın atası 4 il yarım birinci Qarabağ müharibəsində xidmət edib. Adınla deyim, gününlə deyim. 94-cü, 95-ci ildə mən oğlumun Ağdamın Əhməd Ağalı kəndinə getdim, dedilər gedibdi kəşfiyyata. Gözlədim. Səhərə yaxın gözlədim. Gözlədim, gəldi doğrudan da bir dənə üzr istəyirəm, bir heyvərə bir erməniyi gətiriblər. O vaxt bizim əsgərin başını kəsmişlər onlar, onun əvəzinə demişlər gərək qana qan alınsın. Və mən yaxınlaşdım, baxam görəm, baxdım, gördüm ki, belə isə ermənidir. Ancaq bu, mən Qərbi Azərbaycanlarla, mamacan, cür mamacan, mən uşaqlar başa düşmür, bu nə istəyir? Dedim, ay uşaqlar, bu su istəyir. Ana su ver, ana su, hətta biri qundaqla vurmaq istəyəndə tuttum, dedim, vurma, biz elə ədalətsiz millət deyilik. Onda bizim fərqimiz onlarla nə ola bilər? Onsuz da ölür də bunu vurmuyor. Neyse oğlumla görüşdü, oranın komandirinlə, oranın Cədəbəydən idi komandiri. Bax, baxın, indi sizə bir şey göstərəcəm. Görün nə qədər, hələ yaşı bunun mənim oğlumdadır, o da işlədir. Baxın, görün bu qudansiyalara. Bir baxın, nə olar? Görün bu nə qədərdir? Bu nə qədərdir, bu nə qədər olar, bu nə qədər, hələ bundan çox oğlumdadır, o da onun səmədanındadır, bağlıdır, yoxdur. Bu qədər şeylər, bu ərzələr, bax, bu cavabları, bu da qıvdansiyasıdır, telegrama, ərzə, bizə bir kömək eləyən yoxdur. İndi mən yenidən ölkəmizin rəhbərinə, Mehriban xanıma, Leyla xanıma, Rəcəb Tayyip Erdoğana müraciət edirəm. Nə olar? Bu ailənin sevincinə nə qədər biz kədərlə yaşayaq, nə qədər yuxusuz olaq, nə qədər uşağın ətrafında fırlanaq. İndi bir köməkli eləyin, bunu
Türkiye Respublikasında, Almanya'da hem de harim məsləhət görəsiniz, yardım edin. Səslənirəm bütün dünya Azərbaycanlılarına, səslənirəm bütün varı, imkanı, halı olan, Allah'ına yaxın olan, Allah'ını tanıyan insanlara, mənim nəvəmə köməkli edin, 15 yaşı var, o gündən günə eləyir. Mən xahiş edirəm, yalvarıram sizə, xahiş edirəm, mənim nəvəmə köməklik göstərin. Bu mənim imkanı daxilində deyil, axırana işləyir, onun imkanı daxilində deyil. Buna siz kömək olun, siz Allah'ın xatiri kömək olun. Ona ilik köçürülməlidir. İlik köçürülməsə o uşaq gün əriyir. Yalvarıram, bir övlad ana ata qarşısında əriyə, nənə baba qarşısında əriyə bir nəvə. Bu dözülməz bir işdir. Allah bunu heç kimə göstərməsin. Mən bir daha yenə də ölkəmizin rəhbərinə müraciət edirəm. Yardım eləyin, kömək eləyin, kömək əl uzadın. Biz də vətəndaşıq, biz də insanıq. Mən soruşa bilərsiniz, hərbi komras, Səbailovun hərbi komsarlığına mən müraciət elədim, mən aparım, 2. Qarabağ döyüşündə ehtiyatlı olan zabitəm. Aparın məni, vətən qeyrəti, Azərbaycançılıq qeyrəti məni məcbur elədi, amma bu gün nəvəm mənim qarşımda bu cür olur. Heç bir tərəfdən bir yardım, heç bir tərəfdən bir kömək, heç bir dövlətin dəstəyi, insanların dəstəyi, o varlı, o... Əli olan, imkanı olanların dəstəyi yoxdur, biz kömək olsun. Xahiş edirəm, kömək edin mənim nəvəmə. Çox xahiş edirəm. Desəniz də hətta yalvarıram sizə, kömək edin, Allahın xatirinə kömək edin. Kömək edin, yenə deyirəm. Səslənirəm bütün dünya Azərbaycanlılarına, axı biz qeyrətli xalqıq. Biz qeyrətli xalqıq. Bizim yumruğumuz güclü olur. Necə demişdi cənab prezident? Dəmir yumruq. Nə olar, onun atası da 4 il yarım Qarabağda işin birinci müharibəsində iştirak edən sağlamlığını itirənlərdən biridir. Vətəndaşa kömək lazımdır, insanlara kömək lazımdır. Təxminən bu xəstəliyin müalicəsi nə qədər tutar? Bunun biz burada Türkiyədə məsələn oxuyub işləyən adamlar var, söhbətlər aramışıq, söhbət ediblər. 120-150 min dollar arası donorla bir yerdə onun müalicəsi var. Ona ilik köçürülməlidir, donor tapılmalıdır. Və bu da mən elə bilirəm, valla bizim dövlətimizin... Səhiyyə Nazirliyindən, icbari sığorta ilə Səhiyyə Nazirliyinə bütün məktub, yazdığımız ərzələr, bütün məktublar yönəlib, hamısı oraya gedib. Lakin... Səhiyyə Naziri də yönəldi icbari sığortaya, icbari sığortadan hələ bax bunun yarısı deyirəm yoxdur, burada elə bir kağız yoxdur ki, icbari sığorta yaza deyə ki, filan yerdən almışam siz buraya, sizin cavabınız bizdədir. Mən özüm getmişəm, oğlum gedib. Nə cavab veriblər icbari sığorta? Onu bilirsiniz necə, bu arayış bilmirəm, burada olmalıdır. Mən çox təhkid elədim, hətta orada polis mənə dedi ki, dayaq saqqal adamsan dedi. Özümdən çıxıram da oğul, axı bu sətin şeydi. Dedi mən, istəmirəm qolundan tutam, deyəm dayı gəl çıx da olmaz bu, cibarı soğortada. Səsküt dedim oğul, mən səsküt almıram. Mən vətəndaş kimi hüququmu tələb edirəm. Burada mən heç bir şey demirəm. Bu gələn məktublara nəyə görə cavab verilmir? Bu bir. İkinci, nəyə görə deyir ki, icbari sığorta Türkiyə kimin pulu var, cebinə qar gedər, öz oğlunu, nəvəsini kimidir, müalicə elətdirə bilər. Amma kimin pulu yoxdur, pandemiyadır, bunu buraxmır Türkiyə. Bax, bu da Türkiyənin Səhiyyə Nazirinin qərarı. O qərar... Qərarı. Amma o qərara görə də, valla biz müraciət elədik Türkiyə səfirliyinə, dedi o sizin Səhiyyə Nazirliyinizin işidir. Aha. O istəsə göndərər, Türkiyə heç vaxt buna qarşı yox, xəstə vacib olan məsələləri Türkiyə həməşə qəbul edir, yolda açıqdır. Mən bunu səmimi deyirəm və basır şəkildə deyirəm. Biz icbari sığortadan bir cavab ala bilmədik. Bu günə qədər də almamışıq. Mən indi yenə ölkəmizin başçısına, Mehriban xanıma, Leyla xanıma müraciət edirəm, imkanlı adamlara, dünya Azərbaycanlılarına təkrar deyirəm, kömək edin,
Yardım el uzadı. Mənim nəvəm o dərddən uzaq olsun. Nə olar, hamının övladı var, nəvəsi var. Bir ətrafına baxsın, görsün. Biz əzab çəkirik. Mən inanın Allaha, yuxumda mən sərsən ayrılam, gözlərimə danışıram. Əlimdən heç dət gəlmir. Oğlarımdan heç nə gəlmir. O gücüm yoxdur. Bunu eləyə bilər bizim dövlətimiz və imkanlı adamlar. Mən əminəm ki, müraciət edirəm, kömək eləsinlər. Kömək eləsinlər.